Əziz izləyicilər, məncə biraz ekrana yaxın oturun. Çünki bu dəfə sizin üçün ailənizlə, sevdiyiniz şəxslə, dostunuzla gedə biləcəyiniz retro stildə ev şəraitli restoran təqdim edirəm. Mən özüm də ötən gün bu məkanda qonaq oldum. Həqiqətən məkanı çox bəyəndim. Bura şəhərin tam mərkəzində yerləşir. Həm səhər yeməyi, həm də müxtəlif menyuları var. Bu məkanda həqiqətən abu-hava, aura çox fərqlidir. Ən əsası isə bəzi restoranlardan fərqli olaraq məkan insanı sıxmır. Məkanda səslənən retro mahnılar insanın istirahətini daha da zövqlü edir. Videoda gördüyünüz 2 nəfərlik səhər yeməyi seti bu məkanda 23 manatdır. Bu məkanda menyu ilə tanış oldum. Digər içki və şirniyyatların da qiyməti bir çox restoranlarla fərqə görə daha ucuz idi. Bu videonu çəkib məkanı sizlərə tanıtmaq istədim. Məkan sahil metrosuna çox yaxın yerdə yerləşir. Eyvanında belə həmçinin əyləşib şəhərimizi seyr edərək dadını çıxara bilərsiniz. Əziz izləyicilərim, bundan sonra getdiyim bütün məkanları çəkib sizə tanıdacağam. Səhifəmi mütləq izləmədə qalın.